Goranboyun Todan kəndində şəhidlərin xatirəsinə abidə inşa edilib. Bugün isə həmin abidəyə 3 milli qəhrəman Nofəl Quliyev, Aytəkin Məmmədov və Vüqar Hüseynovun da adı verildi. Bu abidə kənd sakinləri üçün də böyük qürur hissi ilə qarşılanıb. Qeyd edək ki, tədbirdə Goranboy rayon icra hakimiyyəti və milli qəhrəmanların döyüş yoldaşları və övladları iştirak edib. O qədər gözlədim ki, mən gəlim burada iştirak edeyim və mən çox şadım ki, qürur hissi ilə mən ki, mən məhz bugün buradayım. Mən atamın döyüş yoldaşlarına, amançılarına dərin təşəkkürümü bildirirəm ki, məni bura gətiriblər və mən bilirəm ki, Goranboyda, Çaykənddə çətin əməliyyat olub və atam fəal iştirak edib əlbəttə ki, burada. Və mən qürur hissinə deyirəm ki, mən atamla fəxr edirəm və Allah bütün şəhərlərimizə rəhmət eləsin. Bugünkü gün sevincimin həddi hududu yoxdur. Çünki uşaqlıqdan ən böyük arzum olub ki, mən gəlim atamın şəhid olduğu torpağı ziyarət edeyim. Bugün hələ də inana bilmirəm ki, mən bu torpaqda dayanmışam, atamın abidəsinin yanında dayanmışam. Xatırladaq ki, bu qəhrəmanlar 1-ci Qarabağ müharibəsində Goranboy rayonunun Todan kəndində şəhid olublar.